Qafarlı Sabir Faruqov. 2010-cu ildən ifaçılıq fəaliyyətinə başlamışam. Söz musiqisi özümə məxsusdur. Bir çox ifaçılarla işləmişik. Ağlımda qalan, mən məndən alan, içimdə qalan təkcə qanınsan. Qəlbimdəki sən, ruhumdakı sən, bunu bil həvəsim yox nəfəsimsən. Bir mahnı üzərində bəzən bir saat da işləmək mümkündür, bəzən bir gündür, bəzən bir ay, bəzən elə olur ki, bir mahnını şəxsən deyə bilərəm, bir xatirə mahnısını 4 ay ərzində işləmişəm. Hər aya bir bənd düşüb, onu təşbizi dinləmirəm, onu kütləyə çatdırmaq üçün, kütləni qəbul edəmək üçün, ora seçilmiş sözlər, musiqi tərzindən çox şey asılıdır. Mənim öz tərzim var, öz oxumuş tərzim, öz musiqi zövqüm, özümə məxsus söz, özümə məxsus ifa tərzi. Belə sevilmişik, inşallah belə də davam edəyək. Azərbaycan Respublikasının əməkdar artisti, Dağıstan Respublikasının xalq artisti, Ədalət Şükürovunda ifasında nəfəsim səmanımız səsləndi. İnşallah klip çəkilib, işimizi görəcək. Həmin mahnı 2015-ci ildə ilk dəfə, demək olar ki, ən yeni başlayanda sənətə ilk yazdığım ifalardan biri olmuşdu. Heç düşünmədiyim qədər mahnı belə populyar oldu, sevdim. Sözlər və musiqisinə aid olmayan bir mahnı zərləşdirik. Dostumuz Gəray Malik sözləri, musiqisi Salik Sahilə məxsus olan yeni bir ifa gələcək, Harqasın adlı. İnşallah klip də fikirləşir. Sadəcə içimdən gələn bir istək olubdu. Heç özüm də düşünməzdim ki, bu qədər sevilər, bu qədər ifalarım nəzərə çarpan olar. Məni digərlərindən ifa tərzim fərqləndirə bilər. Yazdığım sözlər fərqləndirə bilər. Bəstələdiyim musiqilər fərqləndirə bilər. Bir xatirə qaldı səndən. Konsertimizi, musiqi təhsilimi, musiqi savadımı, səhnə mədəniyyətimi, borçlu olduğum məsələ Gəncə şəhərində mədədə tutmuşuq. Mənə dəstək olan Tural Süleymanova təşəkkürümü bildirirəm. Regionumuzun baxımlı kanallarından olan Ayırbi Kəpəz kanalına dərin təşəkkürümü bildirirəm.